Bunun bir neçə səbəbi var. Birinci səbəb və maraq ondan ibarətdir ki, bu bəyanatı verməklə Qarabağ ermənilərində müəyyən ümid yaratsın və eyni zamanda Ermənistanda ictimai rəydə müsbət bir fikir formalaşdırsın. Bu da Brüssel görüşündə əldə olunan nəticələrin dəyərini aşağı salsın. Birinci məqsəd budur. İkincisi, Rusiya son zamanlar özü də şahidlik edir ki, həm Paşinyan, həm onun komandası, həm digər müxalif qüvvələr onları, Rusiyanı, Ermənistanın maraqlarını satmaqda ittiham edir. Onlar düşünür ki, biz burada düşünürük ki, Rusiya Ermənistana kömək edir, Ermənistanı dəstəkləyir, öz varlığını qorumaq istəyir və bu münaqişəni də elə alovlandıran, əmələ gətirən, bu gündə həllinə imkan verməyən ilə Kremlin özüdür. Ermənistandakılar da eyni cür ritorika ilə Azərbaycana istinad edirlər ki, Rusiya Azərbaycanın yanındadır, Azərbaycanı qoruyur və biz oradan sıxışdırmaq istəyir. Ona görə də burada nəyin həqiqətin nələr olduğunu bilmək isə artıq ekspertlərin və bu işi bilənlərin işi olmalıdır. Əslində, Rusiya Azərbaycanla münasibətlərini çorlamaq istəməz. Çorlasa belə, Azərbaycanla münasibətini çorlaması onun üçün çox böyük zərbə olar. İndiki məqamda Azərbaycanla münasibətlərinin körmülaşması, həm də Türkiyə ilə münasibətlərinin körlənməsidir. Yalnız olmaq istəmirsən, nə üçün bu məsələ bilirsiniz, diplomatik o təbii ki, mən dediyim kimi ona görə bunu deyir ki, Brüssel danışıqlarının təsirini azaltsın. Ermənilərin başının altına yenidən yastıq qoysun və özünün varlığını göstərsin ki, burada mənim iştirakım olmadan heç bir həll yolu mümkün deyil. Amma təbii ki, Azərbaycan tərəfinin indi bundan sonraki mərhələlərdə Moskva ilə çox ciddi açıqlamaları olacaq. Elə bu açıqlamalardan da bir neçəsini biz burada deyək ki, nəyə görə Rusiyanın Xarici İşlər Nazirliyinin verdiyi bəyanat tamamən cəfəngiyatdır və haqsızdır. Çünki əgər Azərbaycanın öhdəliyi varsa, Laçın dəhlizi işləməlidir. Rusiyanın öhdəliyi var ki, oradakı o separatçılar tərk silah olunmalıydı. Bir, İkincisi, orada olan Ermənistanın silahlı qüvvələri oradan çoxdan çıxarılmalıydı. Bəs onları niyə çıxarmır? Bugünə qədər onlar nə qədər təxribat törədiblər, silahlanma həyata keçiriblər, mina daşıyıblar, 2021-ci ildə olan minaları daşıyıb, oraya yerləşdiriblər, Rusiya qarşısını almayıb. Və belə görülür ki, onda biz də deyək ki, bəli, Rusiya birbaşa orada separatizmin iştirakçısıdır. Rusiya orada ermənilərin separatçıların silahlanmasına rəvac verib və bilərəkdən, üzərinə düşən öhdəliklərə rəğmən orada olan Ermənistan silahlı birləşmələrini tərk silah etməyib, separatçıları da tərk silah etmir. Və əksinə tərk silah etmək və orada olan erməni birləşmələrini çıxarmaq bir kənara onlar orada yaşayan mandatlarından kənar olaraq orada yaşayan ermənilərə ərzaq təminatı ilə də məşğuldurlar. Və bütün bunları da hamısını Ermənistan üzərindən həyata keçirməyə cəhd göstərirlər. Və onların haqsız durumu həm də ondadır ki, Azərbaycan ərazisini Rusiya tanıyıb, Ermənistan tanıyıb və ona görə də nə dəxli var ki, çörək, qənd, bilmirəm, benzin, yağ, qaz hardan gəlir? Azərbaycandan gəlir. Niyə Azərbaycandan alınmırsa, niyə bu Ermənistandan gəlməlidir? O bütün bunların hamısı çox böyük sual işarələri yaradır və bu sual işarələrinin biri Rusiyanın verdiyi bəyanatdan 10 dəfə daha böyükdür. Ona görə də mənə belə gəlir ki, Azərbaycan bütün məsələlərdə haqlıdır və Rusiya tərəfi heç zaman haqlı olduğunu və bu şəkildə ritorika ilə Azərbaycanı nəyisə qəbul etdirməyə malik olan mümkün deyil, edə də bilməz, Azərbaycan da onu qəbul etməz. Sadəcə olaraq, mənə belə gəlir ki, bütün bunları etməklə biraz Rusiya Ermənistan cəmiyyətini sakitləşdirdi və Brüssel görüşünün də təsirini aşağı salmağa cəhd göstərdi.